Hər vaxtdan xoş gəlir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində. Masazır qəsəbəsinin girişinə yaxın bir yerdə belə ümumi 3 otaq tam sənədlidir. Həyətə hey, təqdim edəcəm sizlərə. Ev yerdən kürsülü, gördünüz kimi bu hissədə zərcəmi üçün yerdir. Zərcəmsə tam qurudu. Su ehtiyat çanı var. Su daim olsa da su ehtiyat çanı qoyulub. Evin təmir-təzə başa çatıb. Təmirdən sonra heç şarşı olmayıb. Eh, siz də bu qaydada bu hissə ən azını 2 maşını rahat şəkildə keçə bilər. Əsas prospekt yoluna da arası ümumiyyətlə 400 metrlidir. Bu gördüyünüz qonaq otağıdır. Pəncərəsi bu hissəyə baxır. Girdiyində kürsülüdür. Bütün kommunalları var. Qazı, suyu, işığı, hər bir şeyi var. Mərkəzi kanalizasiyası da var. Bir də təşəkkür edirəm ki, masa zəngin giriş hissəsinə yaxın bir yerdə yerləşir. Yəni məsəfinə sof yarımaxın torpaq üzərində iş olunub. İçə daxil olmuşuq dəhlizdəyik. Döşəmə laminatlı, bahalı laminatdır. Dəhlizin özünün ayrıca kombi qəfəti var. Girişdə burda otaqların ayrıca naqillərinin avtomatları qoyulub. Bu da güzgülü qapıdır, hamam otağı üçün. İstəyirsiniz hamam otağını göstərim istərəm. Belə bir hamam otağıdır. Home tamam, timeridir. Aksesuarlar dəyiş, danışıq əsasındadır. Giriş qapı hissəsidir. Proyekti belədir. Bu hissə də qonaq otağıdır. Otaqlardır. Bəs ilk qonaq istəyirəm bu hissədə olan. Belə bir qonaq otağını göstərim. İç qapılarda gözəldir, bahalı görünürdü. Əvvəldə göstərdiyim kimi bu hissə səhətinə baxır. Bu da qonaq otağıdır təmiri çox səliqəli və çox keyfiyyətli görülüb. Fondamenti, karkas betonlandır. Qoşa daşla tikilib. Tam keyfiyyətə nəzarət olunub. Sənədlərimizdə qaydasına birbaşa mətərial qaydalı qısadqlacaq. İstəyinizdirsə mətbəxə göstərim. Mətbəximizin ayrıca pəncərəsi var. Buranın mətbəx mebel üçün yer nəzərdə tutulub. Su xətti, kanalizasiya xətti, cərəyanlar, aspiratorun cərəyan xətti hamısı altıdır. Bu hissədə ayrıca belə bir yer də var. Lazımsız soyuducunu bu hissəyə qoymaq olar. Qanunu 3 otaq, tam keyfiyyətlə tikilmiş bir həyət evidir. Yerləşməsi çox rahatdır. Və birinci belə bir yataq otağına baxırıq. Bundan qabaq qonaq otağına baxdıq. Yataq otağıdır. Pəncərəsi də açıqdır, öz hasarıdır, öz hasarıdır, tam işıqlıdır. Divar kağızları da tam səliqəli gəlir, seçilib vurulub. Kəzə evi yaşanmamış bir idi. Və istirəm sonuncu yataq otağını da sizə də göstərim. Bu da böyük yataq otağıdır, tam keyfiyyətdir. Burada da iş görülüb. Böyük yataq otağında yataq dəsti bəs qədər yerləşəcək və artıq yerdə qalacaq. Yataq otağında pəncərəsi birbaşa giriş hissəyə baxır bu üçün qiyməti 48000 manatdır. Alacaq yerində endirim olacaq və nağd çatılır. Hal-hazırda bizdə kreditin həyət evləri yoxdur. Sonuncu bizlər üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.